geniş əks olunduğu, nurlu ömrün anları tamaşası ilə
karşınıza çıxır. Yəni bu üç tədbir bir gecədə sizin diqqətinizə çatdırılacaq. Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası, daha doğrusu agentliyi 2023-cü ildə Qərbi Azərbaycanlıların qayıdış konsepsiyası layihəsi çərçivəsində İrəvan mədəni irsinin təbliği ictimai birliyinin təqdim etdiyi İrəvan Dövlət Azərbaycan Dram Teatrının tarixi monografiyasının nəşrini deməli qalib gələn qalib olan layihələr sırasında təqdim etdi. Həmin layihə çərçivəsində nəşr olunan nəfis bir monografiyadır. Kitabın müəllifi bayaq dediyim kimi İrəvan Teatrının rəhbəri və şair, dramaturq, publisist, sənətşünaslıq üzrə fəlsəfə doktoru İftixar Piliyevdir. Bu kitab İrəvan Teatrının yaranışından 1882-ci il yaranmış tarixindən üzübəri bugünkü günə qədər keçdiyi 142 illik bir dövrü əhatə edir. Və bu kitabda müəllif Azərbaycanın Azərbaycan teatr sənətində ən güclü qollardan biri olan İrəvan teatrının tarixini tədqiq edir, araşdırır. Müəllifin dediyinə görə, əlbəttə ki, 142 illik tarixdən də əvvəl İrəvanda mədəniyyətə, incəsənətə böyük qayğı və diqqət olmuşdur. Bunu ispat edən müəyyən sənədlər əlbəttə ki, vardır. Bildiyiniz kimi, İrəvan xanlığı dövründə bir çox səyyahlar bu torpaqlara səyahət edirlər. Bu səyyahlar arasında Fransız səyyahı məşhur Jean Chardin İrəvan torpağında olarkən Novruz bayramı günlərində Sərdar sarayında bir tamaşaya baxmış və həmin tamaşanı qərbin operasına bənzətmişdi. Yəni, o qədər sevgi ilə tamaşa etdiyi tamaşadan zövq aldığını qərbin operası ilə müqayisə edərək diqqətə çatdırmışdı. Profesional şəkildə isə İrəvan teatrı əlbəttə ki, 1882-ci ildən fəaliyyətə başlamışdır. Müəllif dövlət arxivində saxlanan sənədlərdən, Azərbaycan mədəniyyəti tarixində məxsusi yeri olan İrəvan teatrının tarixini özündə əks etdirən çoxlu sayda arxiv materialları və mənbələrə əsasən bu tarixin deməli, gözəl bir mənzərəsini kitabda əks etdirir. Yaranışından İrəvan teatrı 4 deportasiyaya məruz qalmışdır. Müəllif də İrəvan teatrının tarixini 4 mərhələdə bölür və hər mərhələdə teatrın keçdiyi keşməkeşli həyat yolunu, fəaliyyət yolunu, bu teatrın yaranışında xüsusi əməyi olan maarifpərvər ziyalıların fəaliyyətlərini işıqlandırır. Mən əlbəttə ki, kitab haqqında çox geniş danışmağa lüzum görmürəm. Əsası odur ki, biz ictimai birlik olaraq qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Agentliyinin rəhbərliyinə minnətdarlığımızı bildiririk ki, bizim layihəni dəyərləndirib və bu kitabın nəşrinə icazə verib, əmək sərf edib. Biz onların maliyyə yardımı ilə bu kitabı ərsəyə gətirmişik. Kitabın vəziyyətlərindən birini məxsusi qeyd eləmək istəyirəm ki, 2000-ci ildən 2023-cü ilə qədər İrəvan teatrı çoxlu sayda qastrollarda vətənpərvərlik ruhunu yaşatmışdır və qoyduğu tamaşalarla, qastrol tamaşalarında oynadığı əsərlərlə Azərbaycançılıq ideyasının, İrəvan-İrəvançılıq məhkürəsinin yəni həyata keçməyinə böyük əmək sərf etmişdir. İstedadlı kollektivin hər uğurlu tamaşası bütün qastrol səfərlərində fədakarlıq göstərən uğurlu tamaşalarda yəni aktor heyəti çox böyük nailiyyətlər qazanmışdır.
İftihar müəllim gastrol coğrafiyasını əks etdirən kitabın bir bölümündə bu elə belə dillə asandı da bunu demək, amma gastrolografiya bölümündə İrəvan teatrının bütün gastrol coğrafiyası öz belə əksini tapır. Yəni dil teatrın boynunda o qədər bir yüklər olub ki, bu illər ərzində 142 illik tarix az bu tarix deyil və İrəvan teatrı hər zaman bütün dövrlərində qaçqınçılığın əzablarına rəğmən elə gözəl bir fəaliyyət göstərib ki, onun fəaliyyəti yəni bütün diqqətini özünə cəlb edir. Mən kitabın müəllifi, hörmətli İftihar müəllifi səhnəyə dəvət etmək istəyirəm və onu bu gözəl bir işin ərsəyə gəlməsi münasibəti ilə hamınızın alqışlamağına layiq edirəm. Mən çox danışıb vaxt almaq istəmirəm. Nərmin hanım, çox sağ olun, təşəkkür edirəm. Kitabın belə təzirəti üçün əsəl gəldiyini tamaşaçılara təqdim etdiniz. Minnətlər var, həm sizə, sizin qeyri-hökumət təşkilatına, həm sizə dəstək olan agentliyə minnətlərimi bildirirəm və Hacı müəllim, sizə dərin təşəkkürümü bildirirəm. Qonaq teatrlar layihəsi çərçivəsində İrəvan teatrında bugün 30-cu tarixində burada qonaq etdiniz. Tamaşaçılarımızla, sevgili tamaşaçılarımızla bizi qarşı-qarşıya gətirdiniz. Onlarla bugün ünsiyyətdəyik. Qeyd olunduğu kimi sizə təqdim olunacaq tamaşa Ulu Öndərimizin ömrünün çox maraqlı anlarını təcəssüm etdirir. Biz bu tamaşa ilə bütün il boyu, bu il Heydər Əliyev ili olduğuna görə deməli, Prezident Administrasiyasının təşəbbüsü və Mədəniyyət Nazirliyinin deməli, təşkilatçılığı ilə 34 rayonda oynamışıq və tamaşaçılarımıza Ulu Öndər Heydər Əliyevə olan sevgisini məhz bu tamaşanın kontekstində görmüşük. Əlbəttə, mən Mədəniyyət Nazirliyinə də, hörmətli nazirimizə də dərin təşəkkürümü bildirirəm ki, İrəvan teatrına olan diqqətini əsirgəmir və biz ümumiyyətlə dövlətimizin bizə olan etimadı qayğısı ilə bugünə qədər ayaq üstəyik. Xarici səfərlərimizə görə də dövlətimizə, onun bizə olan himayəsinə, diqqətinə və qayğısına görə minnətdarıq. Sağ olun, minnətdarım. Bir daha deməli, kitab haqqında indi danışılacaqsa bilmirəm. Amma mənim üçün çox önəmli olan bugünkü axşamki tamaşadır. Hacı müəllim, sizə minnətdarlığımı bildirirəm. Sağ olun ki, İrəvan teatrına belə məhəbbətlə münasibət göstərdiniz. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə hazırladıq nəticə şəkildə və bayaq dediyim kimi sizin böyük əziyyətinizin, böyük fədakarlığınızın nəticəsində belə bir gözəl kitab ərsəyə gəldi və mən İctimai Birliyin sədri olaraq birliyimiz adından hazırladığım fəxri fərmanı sizə təbrik eləmək istəyirəm. Təqdim eləmək istəyirəm və xahiş edirəm mətni oxuyun, siz də dinləyin. İftihar Mədəniyyət İkisi Sənəşinası Qüdrə Fəlsəfə Doktoru İftihar Biriyev, İrəvan Mədəni İrsinin canlı abidəsi 142 yaşlı Cəfər Cəbarlı adına İrəvan Dövlət Azərbaycan Dram Teatrının təbliğindəki xidmətləri və qələmə aldığı İrəvan Dövlət Azərbaycan Dram Teatrının tarixi adlı elmi tarixi publisistik monografiyanın təqdimat mərasimi münasibəti ilə sizi təbrik edirəm.
Aziz dostlar, adeten evvelceden adama deyirler ki, böyle bir şey olacaktı. Sen de ona hazır olursan. Bu doğru da benim için gözlenmez oldu. Minnettar altın erdine kaldı. Çerçeveden diyeydim gözüme biraz. Özümü hazırlıklı bileydim. Çok kıymetliydi benim için. Ümumiyyətlə, bugüne kadar en hırda tamaşası, sevgisi böyle benim için hayatımda en değerli, en kıymetli anlardı ve mükafattı. Çok sağ olun. Hanım çok sağ olun, xahiş edirəm, əyləş edirinizdə. Mən bizim hörmətli xanıma ürəkdən təşəkkür edirəm. Görürəm, ürəyi doludur maşallah. Və o qədər bu teatrı sevir ki, və teatrın tarixindən o qədər danışdı ki, heç inanın ki, mənim danışmağıma ehtiyac da var. Həmişə mən bu səhniyə birinci çıxıram, birinləri məndən qabaq çıxıblar. Mən bu səhniyə çıxanda məni həmişə alqışlayırlar. Var olun, əziz dostlar, mehriban tamaşaçılar, Azərbaycanımızın tanınmış simaları, görkəmli sənətkarlar, media nümayəndələri. Doğrudan da bir gün, gözəl bir gündür, mən deyərdim, bir teatr bayramıdır. Və 142 yaşı tamam olan bir teatr, doğrudan da tarixi çox qədimdir. Və inanınız ki, biz bu illəri tarixi bir il yaşayırıq. Bu illəri müstəqil Azərbaycanın memarı və qurucusu olan Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi və Azərbaycan Milli Peşəkar Teatrının 150 illik bundan böyük tarix olabilir. Ulu Öndər həmişə deyirdi ki, əgər Azərbaycan xalqı müsəlman aləmində, müsəlman şəhərində ilk dəfə 1873-cü ildə Milli Peşəkar Teatr yaradıbsa, görün bu xalqın nə qədər böyük mənəviyyatı var. Ona qədər yüksək zəkaya, intellektə, nə qədər böyük mədəniyyətə malikdir. Və həmişə də deyərdi ki, teatr müqəddəs yerdir, teatr tərbiyə ocağıdır, orada çalışanlar fədaidirlər, fədakardırlar. Mən həmişə teatra yaxın və doğum olmuşam, bu mənim, bu yad adi bir his deyil, bu mənim içimdən gələn bir hisdir. Doğrudan da belədir. Niyə belədir? Çünki 142 il tarixi olan İrəvan teatrı hamı üçün əzizdir. Bu, əvvəla Azərbaycanın qədim mahalı olan İrəvanın teatrıdır. Bu teatr elə bir teatrdır ki, 1882-ci ildə fevral ayının 27-sində öz sərpərdələrini açıb tamaşa göstəriblər. Hətta deyirlər ki, ondan bir il qabaq da tamaşa olub. O da, bilirsiniz, İrəvan mahalında çox ziyalılar, çox marifərbər insanlar olub, onlardan biri də Məşəd İsmail Kazımzadə olub. Məhz onunla bu teatr təşəkkür tapmağa başlayıb. Onun, necə deyərlər, rəhbərliyi ilə ilk dəfə xəsislik düşmən qazanır belə bir tamaşı ilə İrəvan Azərbaycan teatrının əsası qoyulub. İrəvan Dövlət Azərbaycan teatrı. Ram teatrından əsası qoyulur. Və nə qədər çətin bir yol gəlirlər. O yolu gələrlər bilir ki, o yolda nələr olur. Mən gözəl kitabdır, mən o kitab münasibəti ilə İftihar müəllimi təbrik edirəm. Orada Şükrəliyan xanıma təşəkkür edirəm. Doğrudan da o teatr dəyər belə bir kitaba və bizim İlham müəllimin də, İlham Rəhimli bizim görkəmli teatr şunasımızın da belə bir kitabı var. Bu teatr mənim doğma teatrımdır və təəccüb eləmir. Sizin çoxunuz bilmirsiniz ki, 1967-ci ildə Mirzabə Əliyev adına teatrın üstünün
bitirmemiş, hele devlet imtihanını vermemiş bir kursunu gönderdiler İrəvan şəhərinə. Onların arasında mən də var idi. Və bizi göndərdilər orada İrəvan teatrını bərpa eləməyə. Orada biz heç də belə gözəl şəraitə rast gəlmədik. Hansısa bir livandan gəlmiş erməninin bir mərtəbəli evi vardı. Orada 4-5 dənə otaq vardı. Və birimiz 4 nəfər orada, 5 nəfər orada, 3 nəfər orada yerləşdik və orada biz yaşamağa başladıq. İllər keçəndən sonra, teatr açılandan sonra Norski Massiv deyilən bir yer var. Orada deməli bizə yenə ev verdilər. Belə də oksijiti, yataqxana fason. Yəni çox çətin idi. Əvvəla soyuq idi. Əvvəla onu deyim ki, orada ata yox, ana yox, doğmalar yox. Kimdən sənə gedib pul ala bilirsən, nə kiməsə ağız aça bilirsən. Elə vaxt olub ki, bizim avtobusa minib o Norski Massivə gəlməyə pulumuz da olmayıb. Amma o dözmüşdür. Niyə dözmüşdür? Çünki biz teatrı sevirdik. Çünki İrəvan teatrını yaşatmaq, yenidən bərpa eləmək lazım idi və bu yolda fədakarlıq göstərmək lazım idi. Bax, biz o fədakarlığı göstərdik. Məhz həmin il, aprelin 28-də dahi Cəfər Cabarlının Sevil tamaşası ilə deməli Cəfər Cabarlı adına İrəvan Dövlət Azərbaycan Dram Teatrı öz pərdələrini tamaşaçıların gözünə açdılar. Və o zamandan bugünə qədər o teatrda nə qədər işləyən insanlar olub, nə qədər fədakar insanlar olub, zəhmət çəkən, çətinliyə dözən, bilirsiniz, bəlkə də Azərbaycanda, Bakıda teatrda işləmək bir qədər asandı, amma İrəvanda işləmək çox çətin idi. Yenə deyirəm, biz təkik ətrafımızda ancaq azərbaycanlılar və orada yaşayan ziyalılar idi. Amma biz dözdük və bu teatr dözə-dözə gəlib, bax belə bir şərəfli, gözəl bir günə gəlib ki, 142-ci ömrünü yaşayır. Əlbəttə biz dövlətimizə, hökumətimizə təşəkkür eləməliyik ki, bu teatr yaşayıb, bu gündə yaşamalıdır. Hörmətli Hacı müəllimin belə gözəl tarixi ekskursundan sonra mən istəyərdim ki, çox dəyərli Nazim müəllimin, üzr istəyirəm, çox hörmətli Cəbi müəllimin, Azərbaycan Milli Elmlər Akademiyasının tarix institutunun şöbə müdiri Cəbi müəllimi də mikrofona dəvət edeyim, o da İrəvan həqiqətləri haqqında üzrə sözlərini desin. Çok hürmetli İskar Bey'le, aziz dostlar, birinci növbədə mən burada dəvət etdiyinizə görə sizə dərin təşəkkürümü bildirirəm. Mən Azərbaycan Milli Elmlər Akademiyasının başkanı adına tarix institutunu təmsil edirəm. Orada bu il, daha doğrusu keçən il, dekabrın 29-da yaradılmış Qərb Azərbaycan şöbəsinə rəhbərlik edirəm. Ona qədər 22 il ərzində institutun rəhbərlərinə bir olmuşdum, amma söhbət onda deyil. Məni bir Azərbaycanlı kimi, Qərb Azərbaycanda dünyaya göz açmış bir şəxs kimi bütün Qərb Azərbaycan, o cümlədən Qərb Azərbaycanın mərkəz olan İrəvan şəhərinin tarixi, bu şəhərin həmən o insanlıqdan kənar ünsürlərə necə verib vasitəsi həmişə maraqlandırırdı. Bu gün bir elə bir tədbirdə oldum. Hörmətli dostum Tilman Qasmanov hazırladığı İrəvan hər daşı bir abidə adlı sənədli filmdir, 45 deyilməli. Və bu şəhərin tarixi ilə bağlı çox geniş, demək orada, arxiv sənədlərinə, foto sənədlərə istinadən çox mükəmməl bir sənədli film hazırlanmışdır. Filmə baxdıqca düşünürsən ki, demək bu şəhər, bu Cənubi Qafqazın incilərindən biri olan bu şəhər, yenə deyirəm, o insandan kənar, insanlıqdan kənar ünsürlərlə nəzə keçir. Sözümə davam edərək, mən 17-ci əsrdə, 1635-ci ildə Osmanlı Sultanı
4. Murad'ın bir fermanını hatırlatmak istedim. O böyle bir ferman imzalamıştı. Demek İran ve Turan, Şirvan ve Nakhçıvan, Mülki Azerbaycan'ın gözünün nuru İran. Şirin, bu gözümüzün nurunu necə veriyorlar? Təbii ki, çoxlar bu sağlığı verir. Baxı, necə oldu ki, belə bir şəhər onların əlinə keçdi. Bu şəhərin əsası 1509-cu ilə qoruldu. Bütün Böyük Azərbaycan dövlətinin qurucusu Şah İsmail Xətai tərəfindən əsası qoruldu. Və bu şəhəri 1918-ci il may ayının 29-unda 20 nəfərin iştirak etdiyi Azərbaycan Müsəlman Milli Şurasının 20 nəfər üzvünün iştirak etdiyi iclasda verilir. Onun əsası olmayıb, yəni hüquqi əsası olmayıb. Ərazi məsələsi xalqdan soruşulmadan həll edilmir. Bu səlahiyyəti Azərbaycan xalqı olaraq verməmişdi. 44 nəfərdən Cəmi Cümlətanın 20 nəfərdir. 20 nəfərdən 16-sı həll edilmişdi. Üçü neytral qalmışdı, biri yox demişdi. Oradan olan üç deputat iki dəfə etiraz yazmışdı. Baxmadılar. İndi sual verirəm. Gözümüzün nuru olan bu şəhərin cəmiyyətiniz. Və ondan sonra nə oldu? Ondan sonra 199 yaşayış məntəqəsini o vəhşilər məhv etdi. 199. 132 min nəfəri qətlə yetirdilər. İrəvan qubernəsi. Və nəhayət Zəngəzurda, onun qərbində, hətta şərbində 406 kənddən 115-ini yerlə yeksan etdilər. 10.068 nəfəri qətlə yetirdilər. Burada oturanların böyük əksəriyyəti, yəqin ki, bu məsələlərin şokundan xəbərsizdir. Və onu deyin ki, bax, bu böyük insanın, bu müstəqil Azərbaycanın qurusunun valideynlərinin başına gətirilən zövrlərdən çoxlarının qədəri yoxdur. Onun anası İzzət xanımın 7 qardaşının başını bu cəllətlər kesin. Onun atası Əl-Özü kişinin 3 qardaşının başını kesinlər. Zəngəzurun Qarakilsə bölgəsinin Urud və Çomaklı kəndi. Bax, bu vəhşiləri bura kim köçürmüşdür? Mən sizin vaxtınızı çox alabilirim. Bunların öyrənilməsinə mən həyatımın 41 ilini sərf etmişim. Mən Azərbaycan tarix elminin sütunları olan Ziya Bünyatov, İqrar Üliyev, Mahmud İsmayılov və bir çoxlarım. Yanında bir tədqiqatçı kimi yetişmişəm. Yenə deyirəm, İftixar müəllimlə biz bir neçə dəfə görüşdük. Mənim əziz dostum Nazim müəllimlə bu kitabın nəsəyə gəlməsində iynənin ucu da olsa o qədər biz məsələtlər verdik və çox gözəl bir əsəri yetişdik. Yəni, dediyim ondan ibarət ki, bu tarix çox gözəl olur. O torpaq bizimdir. Mən onu da hatırladım ki, bayaq İrəvanın verilməsi məsələsində toxundum. O qeyri-qanun olduğu üçün, yəni bizim Avropada tətbiq edilən legitimlik hüquqi deyilən bir hüquqi sistem var. Yəni bir xalq, bir millət uzun illər ərzində bir ərazidə yaşayırsa, oranın sahibdirsə, onu bölmək, işğal etmək, kiməsə vermək səlahiyyəti heç kimdə yoxdur. Amma bizim bu hüququmuz bozulur. 1920-ci ilin Noyabrın 30-undan 21-ci ilin iyunun 15-ünə qədər Zəngəzurun 4 bölgəsini, qərb hissəsini, ümumi sahəsi 4500 km² torpağı Sovet hökuməti hərraca qoyub. Onu da xatırladım, mən istəyirəm bunu biləsiniz. Sovet hökuməti deyilən bir hökumət Rus millətinin yaratdığı hökumət deyildi. Bu başqa bir söhbətin mövzusudur. Bu, toxumaq istəyir, amma bu hərracı davam etdirmək üçün 26-cı ilin iyulundan 29-cu il fevralın 18-sinə qədər
16,3 min kadar kilometre köşe yürüp etrafı olan topraklar Ermenilere verildi, nasibe düşmedi. Bunların da bu esası yoktu. Hiç kim o kaptan soruşmamıştı. Yedi görün 20. asırda en çok tecavüze maruz kalan, soykırıma maruz kalan bir millet varsa Azerbaycan millet, Azerbaycan halkıdır. Ama bütün bunlara bakmayarak o medeniyetini unutmadı. Medeniyetimizin mühim bir kolu olan tiyatrı unutmadı. Senetini unutmadı, senetkarlarını unutmadı. Hürmet Hacı Bey'in çıkışında kaydetti 142 iliş. Bu tarih çok kadimdi. İrevan şehrinde bizim apardığımız sedikatlar neticesinde bu şehirle bağlı bütün membeler bizim elimizdedir. Şerdilen adını çektiler. Hemen o şereften, devletten ve ismetten haber olmayan o Fransızların bir nümayendesi Şerden. Demek 17. asırda İrevan'a gelende diyor ki bu şehrin ahalisi temiz kanlı kızılbaşlardı. Yani Azerbaycanlılar, Azerbaycan Türkleriydi. Ondan bir yıl sonra hemen şehrin canişini Mehmet Rıza Bey. Hem de Safavi Devleti'nin seferiydi. Paris'e sefere gelir. Safavi Devleti'nin seferi kimi? Ve tasarını getiren onu hansı dilde karşılayırlar? O kitabı biz tercüme edildi Azerbaycan dilinde. Cenab-ı Sefer, hoş geldiniz, sefa getirdiniz. Şimdi o şehirden bir Azerbaycan'a getirin. Bayağı dediğim ki Rıza'ya, bak bu gözümüzün nuru olan bu şehri. Niye verdiniz? Ama galiba diyeceğim. 11 nefer imza attı. O 20 neferden 11 nefer imza attı. 186 bin seyferi arşiv senedi Osmanlı Başbakanlık arşivinden getirildi. Öz cebinden 40 bin dolar pul verip o senetleri getiren adamı biz heyeti açıp Cenab-ı Prezident'e çattığımıza göre ben hemen o işçimi meşgime vermişler. Burada bu Ermenilerin Kohan ve Rebaları çoktu. Azerbaycan'da çoktu. Adlar Azerbaycanlı da olsa içleri Azerbaycan içi değildi. Tesevvüde getirirsiniz mi? Şimdi niye bu hakikatleri açıyorsunuz? Ve ona göre de dediğim ondan ibaret için bütün bu tecavüzlere, vurulan zerbelere bakmayarak Azerbaycan medeniyeti, bu medeniyetin çok aparıcı kollarında bir olan tiyatr, bu yaşadı İrevan, Azerbaycan Devlet Dram Tiyatrı. Ve bu tiyatrın tarihi çok zengindi. Bu kitapta özellikle 4 fesilden ibaret olan bu monografide profesyonel bir mütehessis tarafından özü de alındı bizim demiş müellif. Ve ona göre de bu bizim hazırlayacağımız demiş imamleştirilmiş bir eser. Yani Azerbaycan medeniyeti tarifi için çok güzel bir mümkündü ve ona göre de ben Ömer Hüyürek'ten tebrik ederim ve katı şekilde eminim. Oy başka zor beni anlamasındır. Ben hiç vakti demedim ki biz Karabağ'a kayıtmayız. Şimdi de diyorum ki biz hangi Karabağ'a kayıtmışız? Biz Karabağ Azerbaycan'a kayıtmışız. Biz İrevan'da böyle bir görüşü kesildiğiniz için. Çünkü o toprak bizim toprağımız. Çünkü o şehir, o yurt, o toprak dünya ilmine topçu başarılar şimdi. Ezzeliyeler şimdi. Seyyid Hüsamoğlu şimdi. Ve birçoklar, Heydar Hüseyinov şimdi, büyük ilim adamlarını, devlet adamlarını. Ve tabii ki ben onun adını çaymasam olmaz. Öğüş kino demiş senatinin nümayendesi Hüseyin Seyitzade. Bu hemen İrevan şehrindeydi. Onun kardeşi kızı Gülara Hanım Seyitzade. Bizim Ulu Önder'in 10 yıl müddetinde çıkmış olmuştu. Bu sadece şehir değildi. Onun için de hemen Osmanlı Sultanı deyirdi ki, demek Azerbaycan halkının gelbi, gözünün nuru olan bu şehir, bizim şehirdir.
ve ben tam eminim ki, kesin şekilde inanırım ki, bir gün Cenab-ı Prezident'in Kırmızı Böcek İzmasında geçirdiği görüşte böyle bir ifade işletti ki, inşallah sizinle böyle bir görüşü İrevan'da kesinlikle. Sağ olun, teşekkür ederim. Hürmetli tarihçimize yüreğden teşekkür ediliyor o güzel malumatlara göre, o demin faktlara göre. Biz o vaxt 67. ilde cavan idi, siyasetle maraqlanmırdı, ancak işimiz sənət idi, teatr yaratmaq idi, romantik hislerle yanaşırdı. Ama sonralar biz bildik ki, bize aydın oldu ki, niye boyu bizim o mənfur komşularımız Ermənistanda Azərbaycan teatrını yeniden bərpa eləmək istəyirlər. Sən demək o, belə bir müqavilə olur ki, Ervanda Azərbaycan teatrı açılsın, Azərbaycanda da Erməni teatrı Bakıda açılsın. Və beləliklə Ermənistanda bir teatr olurdu, Azərbaycan teatrı. Azərbaycanda isə iki Erməni teatrı olurdu. Çünki biri artıq Stepanakertdə o Xan kəndində var idi. Və sağ olsun bizim başbilənlərimiz ki, o vaxt buna imkan vermədilər. İndi Azərbaycanda yeganə bir teatr varsa, o da İrəvan Dövlət Azərbaycan Dram Teatrıdır. Beş olsun teatrı, ben tamaşamda başlayacağım. Sağ olun. Milletine yorulmadan keşif geldi akşam seher.
yaddaşlara həlk olundu xoş günlərin xatirəsi. Könüllərdə nəğmə oldu Heydər Əliyev müjdəsi. Heydər Əliyev müjdəsi. Heydər Əliyev zirvəsi. Müstəqillik mərhələsi. Haqqın, həqiqətin səsi. Hakikaten yok. Hakikaten yok.
yorgundan kaldırdı o üçrengi bayrağı. O bayraktan o daldı ana yurdun çırağı. İndi kravandılar, doğma nakçılandılar. Cahanda cahandılar, doğma nakçılandılar. Beyler yolu her zaman Naksıman'da yaşıyor. Onun müdrik devamlısı geleceğe taşıyor. Beyler yolu her zaman Naksıman'da yaşıyor. Onun müdrik devamlısı geleceğe taşıyor. Dediler. Darda müdrik alaya. Ama kara demedi. Al demedi karaya. Hürmeti yaraya, diz açtı, önde getti, yollara nur eledi, özü de nura gitti. Hürrem elleriyle şanlı tarih yarattı. Siyaset meydanında âli zirveye çattı. Ölke parçalanır, şimal, cenur, şerf ve ker, bir yandan talanır, bir yandan da kazılır her. Kara dutlar kimi terekler kapışır, kardeş öz kardeşiyle, dost dost olmuş. Bu kişi memlekette helenin ölü. Kaldın haray sesine, yetti heyler var. Siyaset dellalları semtini itirmiş, aklını perçlemiş, her şey bitirmiş. Durmadan değişir feleğe çarptı feleğe. Dünyanın gelişini bilen bir insan. Kaldın tenaskar oldu, korkmadı özgürlüğünden. Bu yolda hazır oldu, kesmeye söz canlığından. Meydanda dönmez, mekin, sengerde demir siper, siyasette yanılmaz, iki göz sonsuz teper. İldırım gibi geldi, gün gibi şık saçtı, milleti şaşıranlar meydan koydu, kaçtı. Karanlığı korkuttu, ışıklı adımları, etrafına topladı ışıklı adamları. Zehni, ağlı, zekası, anbaan ışık saçtı, müdrik mentiliyle açılmaz düğün açtı. Nadir siyasi ustad, gelmişin sirrin buydu. İnce siyaset ile dünyanı heyran buydu. Kaldırlar seçmeye vaktinde gelecekler. Vatandan çarpışması anın hükmüyle yattı. Efsaneli kahraman azabıdır. Tökülen kanı kesti, saadetler var. Her azaba çıkmıştı, daim sülhe canlandı. Geçilmez seller açtı, milli devlet var. Heyder, her vatandaşa öz canına can verir. Öz şerefli ürünü, halkına bağlı. Esrin net kan bıraktı, cesaretten doğdu. Bakı, Tiflis ve Ceyhan mükeddes aval oldu. Dünyanın dikkatini bu torbağa çekmedi. Bu mükeddes amala özü uğur diledi. Bakı, Tiflis, Erzurum, Çilen Gaskeberi. Bakı'dan Avrupa'ya mavi alıp tarihi ipek yolu yeni bir ömür aldı. Bu da bir tarih ki o yolu Heyder aldı. Her taraf, her taraf onu sürttü ama o sıkılmadı. Zürmeti yargı çıktı, bir anla yıkıldı. Başta Eyüp Çelebi, yolu sabaha doğru. Dühaların rehengi, Heyder, Erzurum. Hümumili lideri, azatlık bayrağı.
düşmene sine takı. Dosta sür çırak. Körpelerin sevinci, mezlumların hamisi, müstakil ülkemizin kurucusu, banisi. Müstakilin mimarı, firavan hayattır. Vefen, torpağ, millet, halk rezaletten kurtuldu. O Heydar Aliyev'di. Halkın imanı, dini, Hatay'ın nebesi, büyük Kur'an'ın himni. Dede Korkut, Alpamış, adalet kalitesi, milli ruh, milli barış, elin Heydar dedesi. Dede Korkut, Alpamış, adalet abidesi, milli ruh, milli barış, elin Heydar dedesi. Bütün remzi nişanı Maraz, Orhan gemisi, o Heydar Aliyev'di. Öğrendikçe öğren hey. Türkiye, Azerbaycan, Türkiye, Azerbaycan, bir millet, iki devlet. Mustafa Kemal, Heydar, Zafer Salam, Heydar. O Heydar Aliyev'dir. Manalı helak gören, müstakil devlet kuran, şerefli ölür süren. Heyder, kalk Heyder. Mügeddes şahber. Mühteşem, ulu rehber. El çatmayan gübber. Heyder, kalk. Kalk Heyder. Mügeddes kitabe. Mühteşem, ulu rehber. El çatmayan gübber. Yolunu her an bile gözler.
Küçülere susar can. Küçülere susar can. Yar canında toz olmasın. Yar canında toz olmasın. Why?
ses dinledim seher olan. Yeah.
Azerbaycan'da bir canlanma yarandı. Her tarafta, her yanda. Müstakil vatanımız ışıklı, nurlu sabah. Onu Heydar yarattı. Sabaha ilhamla bak. Onu Heydar yarattı. Sabaha ilhamla bak. Hoşbakt kalalım ki ata vesiyetini yerine getirdin. Gözün aydın olsun Azerbaycan. Erdiniz Şuşa, sen azatsan. Şuşa bizimdir. Karabağ bizimdir. Karabağ Azerbaycan'dır.
kadirleri kutlarının fertini fermanlı olarak sizi Azerbaycan Siyasi 150 fertini ferman İravan Dövlet Azerbaycan Trap Tiyatri Milli Tiyatr Senetinin inşaatındaki hizmetlerine göre tersif oldu. Azerbaycan Tiyatr Kadirleri İttifakı'nın sen revelli Hacı İsmailov.